Hər vaxtınız xeyir olsun, hörmətli NGSR üçün qrupunun və YouTube kanalımın izləyiciləri. Buradakı yazıda da bildirdiyim kimi, Prezident İlham Əliyevin müddətçilik gücü ictimai nəzarət olmalıdır fikrinə dəstək olaraq, 30 il ərzində 3-cü sinif vətəndaş yerini qoymamıza nəhayət son qoyması üçün və Konstitusiyamızda, Anayasamızda tam bərabər hüquqlu vətəndaş olaraq birinci sinif vətəndaş yerinə qoymamız məqsədi ilə qoymamız üçün Cənab Prezidentin 7-ci Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi təyin etdiyi Sahil Rafiqoğlu Babayev Cənab Nazirə suallarımızı verək ki, demək, bu suallar nazirə çatdırılsın və bilsin ki, problemlərimiz nədir. Nazirin qəbuluna yazılmaq vaxt etkisi olur və belə deyək də, hamı düşə bilmir. Və amma biz problemlərimizi burada ictimailəşdirərik, prezidentin fikrinə dəstək olaraq. İctimailəşdirərək göstərə bilərik ki, problemlər nədir. Bu üçüncü sinif nədir və birinci sinif nədir? Üçüncü sinif odur ki, düşünün ki, islah olunması üçün dustaqlar cəmiyyətdən təcrid olunur ki, azadlığın dadın bilsin və təcrid olunmuş bir yerdə, məkanda dünya gözəllərində məhrum olunur və beləklə islah olur. Orada həyatı dərk edir ki, bu nələr itirir. Düşünün ki, islah olunmuş bir insan, islah olunması üçün təcrid olunmuş bir dustaq üçün gün ərzində 18 manat, aya da vuranda 500 40 manat pul edir. Amma birinci qrup əlilliyi olan vətəndaşa dövlət sosial güvənci olaraq 140 edin dolub bu ildən artıq 155 manat. 155 manat günə adısa 5 manat pul edir. Dostlar üçün 18 manat, amma azad həyatda yaşaması üçün dövlətin ona verdiyi pul 155 manat. 540 manata da 155 manata da. Bax, 3-cü siniflə 1-ci sinifin fərqi arasında müqayisənin biri budur. Məsəl üçün, hətta bu dustaqdır. İndi düşünün, dustaqla müqayisəmiz belədirsək, sonra biz 3-cü sinif vətəndaş da deyirik. Bu kimi halların qarşısını alınması üçün və qeyd olunan ölkəmizdəki çiçəklənmə, inkişaf falan filan, bunların tərkib hissəsi olmamız üçün problemlərimizi, əngəllərimizi ictimailəşdirməliyik. Və buna görə də Cənab Nazirə suallarımızı bu başlıq altından ünvanlayaraq biz həmin bax bu linki başlığın Cənab Nazirin emailinə göndərəcəm. Ki burada, burada yazılanların hamısı ümid edirik ki, Cənab Nazir, burada da qeyd etmişəm ki, prezidentin və əlilliyi olan şəxslərin ümidlərin doğrultması üçün müsbət bir ciddi addım atacaq. Bunun üçün mən həmin vaxt Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytinə daxil oldum. Buradan vətəndaşlar üçün əlaqə telefonları, poç ünvanları. Bax, burada gəlirəm. Burada demək, vəs-vəsi nazir, nazir müavini. Bax, bu, istədim ki, bunların hamısına məktub göndərim. Bunun üçün mən bax, bunların hamısını kopyalamalıyam və göndərməliyim. İndi bunu videonu dayandırıram ki, qurulun vaxt aparmasın. Bunları kopyalayıb e-mailimə yazandan sonra yenidən sizinlə videoyu geri qaydayacaq. Bəli, gördüyünüz kimi burada Sahil, demək nazir, Babayev Sahil Rafiqoğlu, sahil.babayev@adresi mlspp.gov.az. Tüm İdris İsayev bu nazir müavinidir. Kərimli Mətin İmdadoğlu bu da nazir müavinidir. Məmmədov Natiq Nasiroğlu bu da nazir müavinidir. Nazir müavinidir Rəhimov İlqar Elxanoğlu.
Bunların demək 2, 4, 5-inə də göndərirəm ki, bəlkə müavinin mahiyyəti nədir? Nazirin çatdıra bilmədiyi işi onun əvəzinə görə, yəni köməkçi kimi edəcək, yəni alternativ olaraq ona yardımcı olan şöbəsidir, belə deyək. Burada belə bir şey diqqətimi çəkdi. Mətbuatda yer almışdı ki, vətəndaşlarla çox pis rəftar edən haqlı yaratdı bu qeyd edim. Aparat rəhbəri Cəbiyev Əjdər Feyzoğlu işdən azad olunub, amma çox təəssüf ki, bu gün artı ayın 2-si 5-ci ay 2018-ci ildir, amma Nazirliyin saytında adı ürəksin tapın. İndi həmin bu e-mailləri burada götürmüşəm, gördüyünüz kimi. Bu virgüllə bu ayrılanda hamısına eyni anda eyni məktubu göndərmək olur. Bunu kopyalayıram. Buradan e-mail bölməmə gəlirəm, alıcı. Hamısını yazdıq bura. Sonra mövzuya gəlirik. Buradan tamamlayıb, bunu kopyalayıram. Mətni kopya, ona görə kopya edirəm ki, mövzu haqqında etomat oxuyub bilsinlə ki, link nəyin linkidir. Buna indi uyğun bir başlıq da qoyacam. Demək belə. Buna da yazırıq. Ətraflı mövzu linki iki nöqtə altdan qoyaq demək buradan gəlirik. Linki kopyalayırıq. Çünki mən qeyd etmişdim ki, bunu nazirliyə göndərəcəm. Bilsinlər ki, bu bölmədə çünki prezidentin fikrinə dəstək olaraq ictimailəşdirdik ki, problemlərimiz görünsün. Bunu da qeyd edim ki, əngəlsiz əgər üçün blog səhifəmizdə də başlıq olaraq yazmışam burada. Sahib babaya və səsləniş. Sonra indi göstərəcəm burada var. Səbinə xanıma da təşəkkür edirəm ki, bunu başqa bir mətbu orqanda da işıqlandırır. Gördüyünüz kimi bunu belə yazacağım. Mən indi ümid edirəm ki, bunun faydası olacaq. Çünki artıq mənim də bir-iki nəfər də şikayətimi bildirib. Ümid edirəm ki, başqa əlin yoluna dostlarımız da, tanışlarımız da öz irad və təkliflərini bildirir və yeni nazir bizim səsimizə səs verir. Mən indi bəlkə də sadə lövcəsinə inanmam, amma inanıram ki, ümid edirəm ki, faydalı olar. Göndər. Göndərdim. Xeyirli uğurlu olsun. İlətiniz göndərildi. Mesaj getdi. Geri qayıtmalı. Demək, düzgün gedib. Buradan demək. Bəyək, mən nəyə demək istəyirdim? Aşağıda burada qrupumuzun aşağı hissəsində Səbinə Kərimova sosial xəbər saytində də həmin məqaləni dərc etdirib. Buna görə də ona təkrar təşəkkür edirəm. Və geri gəlmişəni bildirim ki, mövzunun ictimailəşməsi üçün görənlərdə xahiş edəm YouTube linkində və Facebook linkində paylaşaraq mövzunu ictimailəşdirə bilərlər. Və beləliklə də bedelinden de
daha çox insan bu mövzuda xəbər tutar. Bəli, Səbinə Kərimova demək sosial xəbər saytində qeyd olunur ki, xəbər dünən çıxıb artıq 601 nəfər görüb. Həm də Səhət üçün qrupunda Sosial Təminat Nazirliyinə müraciət olunur. Gördüyünüz kimi eyni mətndir, eyni mətn dərc olunur. Belə, ümid edirəm ki, əngəlsiz həyat üçün mübarizəmizin qısa bir zaman içərisində nəticəsi olar və biz də üçün siniz yox, Konstitusiyada bildirilən tam bərabər hüquqlu vətəndaş kimi birinci sinif vətəndaş olaraq günün tələblərinə uyğun müavinət məbləği və reabilitasiya kursları, reabilitasiya vasitələrinə təmin olunmalı. Hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun.